Azərbaycanın ikinci ən böyük şəhəri Gəncə şəhərindən hamıya salamlar. Bugünkü videoda sizə Gəncə şəhərini göstərmək istəyirəm. Həm də özüm gəlib bu şəhərə baxmaq istəyirəm və videomu buradakı Gəncədə olan məsciddən başlayacağım. Böyle bir qəşəng məsciddir. Şimdi gəlib içərdən baxaram. Ümid edirəm ki, çəkilişə icazə var orada. İmamzadə Dini Mədəniyyət Abidəsi. Selamünaleyküm. Qəşəng bir yerdir. Şunlar mütabaqası da var. Ərazi də böyükdür. Mən heç açıq heç bilmirdim ki, Azərbaycanda belə bir qəşəng məscid var. İndi isə məsciddən çıxıram və gedib şəhərə baxacağam. Məsciddən çıxdım, gəldim şəhərə. İndi gedib şəhəri gəzib baxacağam. Amma ilk növbədə artıq günorta saat 2-dir. Yine biraz acımışam. Gidip əvvəl bir yer tapım, bir yemək yiyeyim. Sonra davam edərəm. Bu da Gəncədə tanınmış o butulkalı ev. Butulkalardan düzəldilmiş ev. Gelim, orada şey tapabilirim. Bir soruşum, en yaxşı soruşmaqdır. Selamünaleyküm. Buradan bilmirsiniz siz buralarda kafe harda var? Kafe? Ha. Bundan sola dönüm aşağı düşüyor. Ha, oldu, çok sağ ol. Deyirlər ki, qabağa gedim orada. Polis bölmesi var, oradan dönüm. Gedim de yavaş yavaş. Selamünaleyküm. Oturma yer var. Oturma yer var. Ha? Video çeksen problem değil. Yok. Orada da, yerler orada da. Ver. Ha? Yo, YouTube özüm YouTube kanalı var, çəkirəm. Yo, özümü çəkirəm, görsən şeydə var.
Cəmaatı çəkmirəm. Mən də özümü çəkirəm. Öyle. Orada var da oturma yeri. Var. Ha, Səsiz. Bəli, bəli. Kesin əyləşmə Ha, yeri. ha, çox sağ ol. Nerede? Deməli, nə var? Kabablar var sizdə? Ha? Kabab var. Var. Ha. Məsləhət nə? Kabab yoxsa qazan yeməkləri? Nə məsləhət? Nereden isteyiz? Elə. Çabuk döner isteyen. Ha. Bunda nə kabab eləyin, nə bilim, lülə olsun. Porsiya nə qədər olur orada? Bir tane lüle. Böyük olur ha. Ha. Bir dənə lülə olsun. Bir tane kartoşka olsun. Yox, bir dənə lülə olsun, bir dənə dana olsun. Bir pastırma bir lüle. Bir dənə də şeyliyində. Bir dənə də tikə. Bir çiçe bir dövme bir pastırma. Ha, bir dənə də doğğa varsa doğğa da verərsən. Doğğa yoxdur, hə. Verilmeyi. Pendir, pomidor xiyar verərsən. Süreci. Sveji, bəli, bəli. Hə, pomidor xiyar, pendir, hə, bəli. Pomidor kıyarda. Pendir. Hələlik belə çoban salatı və pendir çörəklə. Hələ biraz bunları yeyək. Sonra kebabı gözləyirdi biraz. Vaxt çəkər də kebab nə bilim bir 10 dəqiqə, 15 dəqiqə çəkir. Hələ ki bu svejiləri, halodları yeyim, sonra baxarım. Bir də kebabımız da gəldi. Antrikotlara baxın. Antrikotdur, tikədir, toyuqdur, kartofləsi, bir də isti Gəncə doğrası. Doğru da ki istidir. Belə baxaq toyuq necədir. Toyuq süperdir. Və bunu toyuğu və kartofləsi ilə bir yerdə. Yemək süperdir. Bunu yiyeyim. Yiyəndən sonra da davam edərəm. Hələ kebabdan başqa belə bir hər bir yemək yalandır. Kebab yersən, doyursan. Özü yəni yemək çox dadlı idi. Dediyim kimi gələndə gördüm ki burada polislər yemək yeyirlər də. Əgər polislər gəlib yemək yeyirlərsə, burada yəni pis yemək olmayacaqlar. Ona görə. Все. İndi bir dənə də çay içim. Və sonra videonu davam edərəm. Yeməkdən sonra bir dənə də çay. Deyim də, yəni qiymətlər çox süperdir ya. O qədər kebab, nə bilim, svejidir, doğğa, çay 24 manat cəmi. Dayı çox sağ olun. Sağ olun, sağ olun. Necə dayı? Hə, çəkirəm. Yəni yox, istəyirsiniz içəsiniz. Hə, deməli bu kafenin adı necə gedir? Cavaz gəlsin, bilsin, nə bilim. Çox dadlı yeməklər var burada. Mamet dayı da burada işləyir. Hə, Fərman kafe, hə. Düz polis bölməsinə yaxındır da, düzdür? Hə. Çox sağ olun dayı, yorulmayasınız. Sağ olun, sağ olun. Hə, bax belə. Çox qəşəng kafedir. Adı gedir Fərman kafe. Yəni məsəl üçün şey görmədim. Burada heç bir elan zadı yoxdur. Adı da yoxdur. Həcəli Hüseynzadə küçəsi 1. Yenə deyirəm. Heç bir reklam zad deyil. Özüm şəxsən gəlmişəm. Öz şəxsi fikrimdir. Deməli Rus Pravoslav kilsəsi ilə üzbəyüz. Polis bölməsinə yaxındır. İndi gəlib həm də bu kilsəyə də baxım. Görüm. Burada nə var, nə yox. Nahar fasiləsi. Neysə. Elə saat 3-də nahar fasiləsi bitib, amma yenə də kilsə işləmir. Gedib bu ətrafında baxaq. Sakitçilikdir burada.
Belə, indi buradan çıxaq, gedim şəhərə baxım. Əsas yemək yeyəndən sonra rahat gəzmək olur da, gəzib şəhərə baxmaq olur. Gəncə şəhər məhkəməsi buradadır. Bu arada Gəncəlilər, kim bu videoya baxırsa, Gəncədən kim bu videoya baxırsa, Gəncədən də olmasın, videonu bəyənin, komment yazın Gəncə şəhəri barədə. Görək neçə nəfər Gəncədən bu videoya baxır. Mən də elərik yolu keçim o tərəfə. Mən iki maşın yox. Ne qəşən frontondur. Burada filarmoniyada. Mən Gəncədə olmuşam, amma heç vaxt fikir verməmişəm ki, burada belə bir qəşən fontan var, qəşən filarmoniya binası var. Bura səhv etmirəmsə əvvəl hamam olur. Ha, bu da çökər hamam. Ha, burada şeydir. Cümə məsciddir. Gedib orada baxaq. Burada Gəncədə Cümə məscidi. Burada belə bir məscidi təsvir və mühür aparmaq haramdır. Yəqin kimsə aparıb. Sonra başlayalım. Həm bura, bu tərəfdə bir qaydada. Yolun o tərəfində ticarət mərkəzi var. Gəncəmol, səhv etmirəmsə. Gedim orada baxım. Ümid edirəm ki, orada çəkiliş etməklə bağlı problem olmayacaq. Yəni icazə verərlər. Sərgiləri Bakıda olduğu kimi burada da işıqlı sərgiləri, təhlükəsizlik kamerası da var. Buradan da belə girişdir. Salam aleyküm. Problem görəcəksən. Özümü çəkirəm də YouTube üçün. Ha, özünüz olan. Ha, yox, cəmaatı çəkmirəm, özümü çəkirəm. Hə, çox sağ olun. Şu. Qəşəng bir yerdir. Uşaqlar üçün Gəncələn. Orada da kinoteatrdır yuxarıda. Standart moldur da, yəni. Var ki bizim Targov oxşur, sadəcə biraz öyle
Böyük ərazi deyil. Salam aleyküm. Qardaşım, maraqlı. Hara gedə bilərəm? Mən YouTube üçün video çəkirəm. YouTube üçün video çəkirəm. Gəncədə Gəncədə və o küçəni gəzdim. Oranı gəzdim. Deməli, Yeni Gəncəyə. park otel. Onu da axşama yaxın getmək istəyirəm. Yəni indi məsələn olmuşam şeydə deməli. Hansı kənd Marmara Göycə. Yo elə şey Gəncənin özünün şəhəri yəni getdim deməli haranı gəldim. Yəni baxdım da, yəni mola getdim, Gəncə mola getdim. Sonra nə bilim. Tokaya da getdim. Ha, öyle oradan başladım. Oradan başladım. O başta şeyi Samuxa gedən yolda məscid var. Orada da olmuşam. Aysə orada da olmuşam ha. Şahbaz məscidinə gedibsiz? Ya o hardadır? Gəncə onun yanında. Qabağında. Şey var, qabağında. Orada bir dənə məscid var idi. Ha, ora getdim. Abbas məscidi. Ha, balaca bir dənə. Ha, ora getdim. Bir də yol verərdiniz də. Ora da getdim ha. Aşağıda şey açılıbdı. Ha. Ona da mol kimi, prosto daşla düzəlib. Gəncə qalası. Gəncə qalası. Ha. Burada bazar kimi bir yer var burada. Bazar kimi. Ha. Ha, bax. O hansı tərəfdədir? Abbas şəhətdədir, təzə bazardır. Əli. Hə. Belə meyvə satmaq. Ay sağ ol. Əsl YouTube olan şeydir ha. Əsl YouTube olan şeydir. Ha. O uzaqdadır. Biraz. Biraz çox yox. 5-6-7 kilometr belə. Ha, yox piyada biraz çox olar ha. Piyada biraz çox. Şey də var ha. Burada keçələr zətdə bomba atdan ha. Harda? Paltar yer, bazar havasıdan ha. Ha, o da var ha. Paltar yer. Əsl paltar yəni çox qəşəng yerdir da belə deyim. Kreativni. Kreativ eləmək o lazımdır da. Mən o lazımdır ki Elə. YouTube-da şey deyək də. YouTube-da maraqlı bir video olsun da. Özünüz hara belə gedirsiniz? Elə biz də Hə? tərəfə gedirik. Ha. Burada Gəncədə demək olar ən tanınmış kababxana Racı babadır. Əli, həmən önce yemək yedim o şey polisin yanında. Bir dənə kafe var idi. Polis bölməsinin yanında. Oralar da qəşəng yerdir. Elə yolumuzun üstünü çəkərsən. Ha. Bura deyib belə deyib, Gəncənin gözüdür. Bura. Bax bu tərəflər hə. Ha. Bu zonalar hə. Yəni yemək olsun, paltar olsun, tekstil Ha. olsun, yarmarkası olsun, hər şey var. Bura olar. Oradır. Ha, buradır. Ha. Bu Gəncə qalasıdır. Ha. O dediğimiz şey bazar buradır yoksa yok. Bu onun yanında. Ha. Bura da qəşəng yerdir, bura da qəşəngdir. O yani bazar kimi bir yeri yoksa nəsə nə bilim ticarət mərkəzi. Yox, ticarət mərkəzi. O bazar dediyim yer Abbas şəhətdədir, Dərman. Elə təzə bazar gedir də. Aha. Buradandır da giriş. Ha, buradan. Ay yaxşı fikirləşiblər ha buna. Yuxarıda da uşaqlar üçün əyləncə yerləri. O bu Gəncə moldan da daha qəşəng yer. Belə kaloritli görsənir. O əsas küçə ki var idi, kalorizat kafe olan yerdə. Necə? Kalorit kafesi var ha, əsas ki. ha. Oralarda nəsə bir yaxşı yer var ki, gəliyən zat versinlər. Oralarda yoxsa yox. Park House var. Park House. Hə, bulvarın içindədir, bayraq meydanı içində. Ha, o tərəfdə. Ha. Ha, Yeni Gəncə dediyiniz Yox, yerdə. yox, burada. Bunun arxası. Ha, bunun arxası. Ha. Hardasa buranın 5 dəqiqəlik məsafədir. Ha, Allah. Burada bir dənə girişdir. Giriş çıxış oradır yoxsa? Burada var bir də bazar storedan giriş var, aşağıdan belə. Aha. Bazar store içinə çıxırsın. Buradan da var yoxsa yox? Bura paltar. Ha, siz alış-veriş edirsiniz də. Ha. Ona necə gedirsən mən yol deyərdim ki. O dediğin bazar var, paltar satırlar. Ha, buradan çıxıb. Mənə yol göstərir. Neyse bir şeydir. İşte burası mənə başa salma, özüm gedərəm də. Ha. Yəni tanımırsınız, belə qoyub getmək ayıb olar. Ha, yox, işte taparam. Elə gəzə-gəzə taparam. O saat neçə kimi işləyir? O dediyim bazar. Ha. Yəni 5-6-ya qədər olar da yəqin. 7-yə kimi hər yer açıq. Ah, bomba kimi, hə. Gəlin belə yola Aha. göstərim. Buradan gedirsiniz, Aha. elə sağa döngə var. Sağa baxdın ən birinci Ay, döngə. sağ ol. Baxarsan bazardır. Aha. Dediyim park house-dakı. Ha. Bura bulvardır. Ha, var ora düşüm.
Belə bir aşağı düşəsiz. Buradan, sağa aha, dönəsiz. bəli. Kimdən sorsanız Bayraq Meydanı Bulvar Parkhouse deyəcəklər. Ah, все, oldu qardaşım. Çox sağ ol. Sağ ol. Başqa qulluq. Sən can sağ ol. Vallahi. Çox sağ ol. Allah razı olsun. Sağ ol, sağ ol, sağ ol. Ya, əsl ora dediyim yeri Hə, çəkilər. onda gəlin elə bir dənə elə bir gəlyan çəkib sonra elə orada da gedim. Ha, heç. Maraqlı bir video olsun, uzun olsun. Yəni Hə, saat neçədir? saat 4 olar. Saat 4-də hardasın? 7-yə kimi hər yer Hə, açıq. elə 1 saat orada, 1 saat orada, sonra da şey. Elə buradan düşün, düz gedin, kimdən Parkhouse Bayraq Meydanı sorsa deyəcəklər. Sağ oldu. Çox sağ ol qardaşım. Sağ ol, sağ ol. Deyirəm də bizim millət qonaqpərvərdir də. Yəni gəldi, göstərdi. Yəni yenə də, yəni Allah razı olsun. Hansısa bir Avropada, Amerikada sorsaydın deyərdin ki, sən qayıdıb deyər ki, qardaş mən sənin üçün tur gidə zada oxşayır ha. Burada da burada Park House kafesi harda yerləşir? Orta net düm belə. Burayla ha. Hə, çox sağ ol. Sağda zat keçəndə solda görəsən. Ha, oldu, çox sağ ol. Deyiblər saatın yanında. Ve bu saat bir orada görsənir nəsə Park House. Yəni orada. Sam, buraya kim baxır? Gələn neçədir sizə? Qəlyan hər qiymətə var müəllim. Yəni Özün çağırım, özün. zəhmət olmasa, mənə indi baxın. Pivə də əlini ki, qurub qurbalan. Yox, pivə yox, çay içəcəm. Çay içəcəm, hə. Bakıdan çıxan kimi porsiyalar hər yerdə dobrdur, böyükdür. Çaynik böyük, tort böyük. Allah. Şimdi bir dənə də qəlyan gəlsin. Sonra baxın. Bir yerdə belə. Ama belə qəlyanı da çəkdim, qəşəng bir yerdir. Hava da yaxşıdır, hə biraz sərindir. İndi gəlin biraz da şəhəri gəzim. Nağıl başımdan başıma dolansın deli pervaneler. Bu da həmin o yarmarka. Çəkmə, çəkmə. Özümü çəkirəm, görsən qardaş, özümü çəkirəm. Reklam. Ya YouTube üçün video çəkirəm də. Nədir? Abunə olaq. Hə, olaq da. Siz sizə çəkim. Buyur. Hə. YouTube'da Buyur. dinlərin abunə Bu olaq. belə yaz. Budur. Hə, bu belə yaz, ət işarəsi ilə yaz. Ola yaz sən. Sonra mən yaz. Salamzade. Hə. Bundan yaz. Ukrayna nə? Et. Ət işarəsi ilə yaz çıxacaq hə. Məsələn bunu yaz. Es yaz. Salam. Kire koy zade yaz. Hə. Zade. Çıkıyor. Ha, zade. Sağ. De. Şu. Abunə olub baxarsan. Ay sağ ol. Abunə olub baxarsan. Şey, mən də qoy. Hə. Oğlum. Sən qalsın. Yazacağım adını. Həm Gəncədir, həm başqa şəhərlərdir, həm xarici ölkələrdə biraz var. Bulacağız. Hə. Burada belə uzun küçə belə paltarlar satırlar ha. Hə. Bu küçə belə paltar da satır, paltar satırlar ha. Paltar, ayakkabı, her şey satılır. Gəl baxın bəlkə maral nəsə görsəm alacağam. Ay sağ ol. Abunə oldum. Çox sağ olun qardaş, sağ olun. Sağ olun, sağ olun. Bu arada siz de kanala abone olmayı unutmayın. Salam aleyküm qardaş, necəsiz? Sağ ol kardeş. Hə. Necəsin? Sağ olun, sağ olun. Allah köməyin olsun. Çox sağ ol. Sağ ol. Salam aleyküm.
15-20 gələn bəzən Toyota verilir. Yo, bazarı da. Bazar deyəndə şey Talkıçıqada orada paltar satırlar. Oradan çıxdım. Elə gedim yavaş-yavaş başqa yerlərə də baxım. Salam aleyküm. Salam. Hello ne? Salam öz dilimizdə danışdı. Ha. Adı nədir? Adı? Gəl. Sonra YouTube'da yazarsan baxarsan. Hamza. Video çəksin. Ha. Salam Zadə. Fenomen oldu ha. Fenomen oldu. Ha. Fenomen. Çək. Getir. Çək. Zaman verin. Çək. Yedim. Ana maşına düşdü. Bak bu istesti. Bir durmuş. Paylaşarsın. Ha. YouTube'da baxarsın da. Gələn həftə inşallah olacaq. Can ləftə. Ha, onu düzüb qoşmaq var da. Bir də gözlə var. Səhərdən Gəncənin gəlirəm, o qədər video çəkmişəm ki, onu Hardası, haradan? Bakıdan. Ha. Deyim elə Bakıya sadım, ama video düzü qoş eləyim. Başlıqlara salam. Ha. Sağ olun, sağ olun. Sağ ol. Sağ ol, sağ ol. Sağ olun. Bu da ara məhəllələr. Salam aleyküm. Salam Adana, salam. Necə, nə var, nə tərsən, nə var, nə var? Salam, açılıdır, salam. Açılışdı o. Ha, yox, çəkmirəm. Nəyə görədir ki o? Şu YouTube'da da çəkirəm şey, gəlişə. Salat çək, bax gör nə gözəl. Ha, gözəl səhərdən gəzirəm şəhəri, qəşəngdir. Ha. Gəncədən səsən yoxsa hardansı gəlib? Yox, Bakıdan. Bakıdan gəlmişəm, ha. Yaxşı, yorulmayasan qardaş. Sağ ol, sağ ol. Maraqlı gəzinti olub şəhərdə. Amma hələ də videonun sonu deyil. İndi gedirəm Heydər Əliyev Parkına. Sonra oradan da videonu davam eləyərəm. Və gəldim Heydər Əliyev Parkına. Deməli, Gəncədə olan Heydər Əliyev Parkı Azərbaycanın və Cənubi Qafqazın ən böyük 3 parkından biridir. İndi gedərəm, o parka baxaram. Parka olan girişdir. Gedim, oranı da gəzim. Bu park Yeni Gəncə ərazisində yerləşir. Gəncənin mərkəzindən biraz aralıdadır. Yəni biraz piyada getmək çətin olacaq. Ya avtobusla, ya maşınla gedəsən. Salam aleyküm. Salam aleyküm. Necəsiz qardaş? Ha. Ha? Salam aleyküm. Necəsiz? Sağ ol. Sağ ol. İstəsəz YouTube'da baxarsın. Hələlik Gəncə şəhərindən sizinlə sağollaşıram.